Gerek geçsem gözüm kimi koruyam. Ya kısmet dağlara bir de kaysam. Ocak taşlarını basam bağrıma o külü sovrulmuş yurda kaysam. Dözdüm her azaba, dözdüm her aha. Günahsız olsam da battım günaha. Mən elə göz odun görmüşəm daha, quzunu vermərəm qurda qaysam. Bir igid ömrünü versəm də yelə, dərdi kürəyimdə şələdir, şələ. Bir qaya köksünə sığınıb hələ 100 il yaşayaram orada qaysam. Neyin yer Kamilə qəmin qoşunu? Dik, həmişə dik tutub gəzər başını. Həsrətin, hicranın atıb daşını son qoyub möhnətə dərdə qayıtsam. İnşallah qaydarıq.